Azərbaycanda səfərdə olan Avropa Şurasının baş katibi Tjörbjørn Jagland bugün Sabunçu rayonu 4 saylı Bakı Asan Xidmət Mərkəzinə baş çəkib. Qonaq mərkəzin rəhbəri İnan Kərimovla görüşüb. Asanın fəaliyyəti ilə tanış olub. İnan Kərimov Jaglanda Asan Xidmət barədə ətraflı məlumat verib. Qonaq jurnalistlərə açıqlamasında bildirib ki, Asan Xidmət modeli dünyada yeni modeldir və bu cür sistemə ilk dəfədir rast gəlir. Jagland hesab edir ki, bir çox, hətta bütün Avropa ölkələri bu modeli Azərbaycandan öyrənə bilərlər. Çünki bu, vətəndaşlara göstərilən xidmətin inkişaf etdirilməsi baxımından çox önəmli nümunədir. Qonaq Azərbaycanın Avropa Şurası Nazirlər Komitəsinə sədrliyini də şərh edib. Azərbaycanın Avropa Şurası Nazirlər Komitəsinə uğurla sədirliyə edəcəyinə əminəm. Azərbaycanın beynəlxalq təşkilatlarda bu cür sədirliyə dair geniş təcrübəsi var. Bizim həm də birgə fəaliyyət planımız mövcuddur. Bu plan bir sıra sahələrdə birgə əməkdaşlığı və qarşılıqlı mübadiləni ehtiva edir.